Geldim. Nece sen? Ne olup niye ağlıyorsun? Ben elə qorxuram ki, göz. Arzu və qorxaqlıq heç uyuşmur. Sən ki bunu illərdir gözləyirdin. DNA analizini verək, gözləyək. Əgər doğrudan Leyla sənin qızın çıxsa, sən buna qorxmalı yox, sevinməlisən. Yadva sal, neçə illərdir sən Mamedə qulluq edirsən. Mamedin quluna çevirmişsən. Təki qızının yerini biləsən. Odur ki, analizin cavabları çıxandan sonra sən qorxmaq yox, sevinməlisən. Bilirsən niyə sevinməlisən? Sən heç özün bilmədən bu neçə illər Leylanı uşaqlıqdan sən böyütmüsən. Yadındadır. Balaca idi. Belə çox vaxt ona mən baxırdım da. Odur ki, tam azad və sərbəst olacaqsan. Bir balaca səbr etmək lazımdır. Bilsən, mən nə üzür? Nə? Mən düz 20 ildir gözləmişəm. Bu bir həftəni gözləməyə səbrim qalmayıb ki, göz. Səbr elə, səbr elə. 20 il gözləmişsən. Bir həftə nədir ki? Bir də doğrudan gəlsə. Leyla gəlsə, mənim qızım çıxsa, göz. Qorxulu bilsən nədir? Əgər doğrudan Leyla sənin qızın çıxsa və Mamed bunu bilsə, nə edəcək? Nə cür nə reaksiya verəcək? Nə fikirləşəcək? Heç mədə deyil. Əsas bilsən nədir? Əsas odur ki, mənim bütün ümidlərim boşa çıxmasın. Şübhələrim özünü doğrultsun. Nə olaydı Leyla, gəl mənim qızım çıxardı. Yaxşı, yaxşı, səbr elə. Bir həftə var. Qulağı, sən indi deyəsən getməlisən mələyin yanına. Doğrudan, qızın yanına getməliyəm. Nə qədər ki, buradayam. Onunla da, onun taleyi ilə çox oynadıq biz. İnansa vicdan əzabı çəkirəm, o qıza görə. Ölümlü itimli dünyadır, göz. Bilirəm, çətin olacaq mənim üçün, amma getməliyəm, mütləq. Çox incitdiz o qızı. Yazıq. İndi Mamed mənsən, müqəddəsləşib ondan üzr istəyirsiniz. Neysən, çox incitməyim sənim. Mən bu səfər sayla mələyin yanına gedə bilməyəcəm. Niyə? Mənim vacib bir işim var. O işi həll eləyim. Göz, bax sənə deyir amma. Mənim işimin bu cür vaxtında, səbrimin dolan bir vaxtında, birdən çaşarsan, nəsə bir işlər çevirərsən ha. Göz, indidən sənə deyirəm. Gözümə görünməz. Narahat olma. Mən sənə dedim. Narahat olma. İşlərimi görüb gələcəm. Yaxşı, getdim göz. Yazıq Arzu, gələcəkdə onu nələr gözləyir. Əgər doğrudan Leyla Arzunun qızı çıxsa, Mamed bunu bilsə, o heç vaxt Leylanı Arzuya verməyəcək. Onu öldürə bilər. Mən gərək ona kömək eləyim. Alo, necəsən? Mənim sənə bir xəbərim var. Görüşməliyik. Yaxşı. Anlamadım, necə yəni pulun hamısını ödəyiblər?
Ah, biz heç nə göndərməmişik. Bəli, bəli, bəli. Evimizin hər tərəfi yandı. Çox xahiş edirəm. Deyə bilərsiniz kim ödəyib? Yaxşı, çox sağ olun. Mamet. İndi günahlarını belə yor. İblis. Allah dualarımı eşitdi. Mənim balam ayıldı. Gözlərini açıb. Hə? Hə, Əminə xala, gözlərini açdı, ayıldı. Amma... Nə amma? Nə olub ki? Əminə xala, mələk daha heç kim qat... Su istəyir. Can. Başını dönərəm. Ne danışır ay balam? Atası Can'dır, rəhmət eləsin. Xala, mən indi gedim. Həkimə xəbər verim. Atam işdi. Can balam, başını dönər. Allah dualarımı eşitdi. Atam Can, ay qızım. Yaxşı olacaq Can balam, başını dönər. Danışırsan ay balam. Ne danışırsan ay balam. Atan açandır evet. Boy, Qozbel, necəsən? Çoxdandır görsənmirdin. Haralardasan? Elə bil məni görəndə mənim cimə pul qoyacaqsan. Görsəndim. Qulaq as. Niyə mən səni hər dəfə görəndə cimə pul qoymalıyam? Bir də mənə maraqlıdır. Qozbel, sən məndən niyə xoşun gəlmiş? Belə götürəndə biz eyni adama qulluq eləyirik. Əksinə biri-birimizi qorumalıyıq. Amma sən məndən xoşun gəlmir. Səbəbi nədir? Baxıram sağına, baxıram soluna. Başa düşmürəm ki, Arzu xanım sənin nəyinə güvənir? Mən heç vaxt sənə güvənmərəm. Dilin zəhərdir. Ona görə də bax, təksən, tənhasən. Güya mən bilmirəm ki, cavanlıqda sənin ətrafında nə qədər xanımlar olub, amma indi heç biri yoxdur. Niyə? Çünki dilin zəhərdir. Çayı dəmlə. Sonra da get ağacları qayçıla. O ağacların yaxşı ki dili yoxdur. Yoxsa onlar da səni qovardı. Bu zəhərli dilivə görə. Salam Mamit mən. Salam. Görsənmirsən, yoxsa haralardasan? İşlərim çoxdur da Mamit müəllim. İndi Leyla xanımın paltarlarını gətirmişəm kimyəvi təmizləmədən. Verib gedirəm. İş adamsız da, Arzu hardadır? Molla Nəsrəddin eşşəyə kimi gah buradasız, gah orada. Bilmə olmur nə ilə məşğulsun. Bilmirəm Mamit müəllim, mənim axı işlərim çoxdur. Mən axı üç adama qulluq edirəm. Həm sizə, həm Leyla xanıma və Arzu xanıma. Apar, apar Leylanın paltarlarını ver, yoxsa başında qoz sındırar. Get. Baş üstə. Özünüz necəsiz, Mamit müəllim? Sağ olun, Allah köməyiniz olsun. Xoş gəlmişsən, Qozbel. Necəsən? Sağ ol. Necə getdin, gəldin kəndə? Allah razı olsun, qurban olun. Bir əmim oğlu vardı. Onu da yola saldıq. Hüzrü verdik, gəldik. İndi mənim kətdə heç kimim qalmadı. Heyb yox, sıxılma, sıxılma Qozbel. Allah rəhmət eləsin. Dünyadır da,
Gəlirik, gedirik. Yaxşı çay qoyarsan içərik. Mən də biraz gərginəm. Çox sıxılıram. Qadan alın. Adama ən pis təsir edən şey bilirsən nədir? Nədir? Yüksəlmiş birinin enişi çox pis olur. Ona görə insan yüksələndə gərək enişi yadından çıxartmasın. Haqlısan, Qız bəy. Mən heç vaxt eniş barədə düşünməmişəm. Amma deməli, qismətimdə eniş də varmış. Hə, qadan alın. Baxıram, çox sıxıntıdasan. İstəyirsən, bir danış, ürəyini boşalt. Biraz yüngülləş. Mənim dərdim danışmaqla yüngülləşəsi deyil. Vicdan əzabı. Allahın insana verdiyi ən böyük cəza. İnsan nədən qaçır, qaçsın, gizlənir, gizlənsin, amma ondan qaçmaq mümkün deyil. Allah Teala insana iki dənə qanun verib. Biri yazılmış qanundur, o birisi yazılmamış. Mənim üçün bir qanun var idi. O da pul. Həmişə deyirlər ki, insan aza qayın olmalıdır. Yox, yox Qozbel. İnsan pul qazandıqca daha da hərisləşir. Bilirsən, insan var dövlət qazandıqca onun çevrəsi də dəyişir, istəyi də dəyişir, arzusu da dəyişir, hər şey dəyişir və insan get-gedə daha çox qazanmaq istəyir. Və bu var dövləti yığmaq uğrunda kim çıxdı, nə oldu, hansı mani oldu, tapdıyır və keçir. Həmçisi budur. Haqlısan, qadamal. Haqlısan. Amma bir şeyi yadına çıxartma ki, o pullar kiminsə qanı canı olmamalıdır. Kiminsə ahnı aləsi olmamalıdır. O pulların arxasınca gedirsən, amma sonunda çevrilib baxanda bilirsən nə görürsən? Nə? Böyük bir boşluq. Görürsən ki, sən həyatda yaşamamısan, boş yaşamısan. Ancaq ahnalə yükü yığmısan. Qadan alım. Deyəsən, mən çox çərənlərim. Artıq qocalmışam. Həm də soyuq olar. İstəyirsən, sən get içəri bir çay dəmliyim gətirim. Çay gətirərsən. Mamet. Artıq sən o yükün altındasan.
hansı var? Məni kimi belə bükük. Gözü yaşlı gəzirik. Rədd ol burdan. Rədd olsun ged. Ged o alçaq Mamedə denək. Onun Yusuf adında nə qardaşı var, nə də mələk kimi. Qardaşı qızı var. Rədd ol, çıx ged burdan. Səlimsə mən xoşbəxtəm. Səlimsə bütün bunları dözmək mənim özüm asandı. Mən də, inan mənə, mən də balasını itirən bir anayam sənin kimi. Mən də balasını itirən bir anayam, başa düş. Mən düz 20 ildir Mamedin yanında ona görə qalmışam ki, öz körpə balamı 20 ildir itirmişəm. Bax, ona görə də Mamedin yanında onun quluna çevrilmişəm. O nə deyim, onu eləmişəm. Başa düş, sən də anasan. Mən balama görə eləmişəm hamısını, hər şeyi. İnan mələyi belə görməyəm, bir sədəcə ağrı verir. Mən də bir anayam, başa düş. Amma bunu öz xoşumdan eləməmişəm, sənə qurban ol. Bu vicdan əzabı mən öldürür. Düz 20 ildir qızımı axtarım. Mən də tapa bilmirəm, ömsə mən xoşbəxtəm, belə görünməyəmə baxma. Sənin balamın bütün bədəni yanıb. Amma mənim 20 il ruhum yanıb. Başa düşürsən, ruhum yanıb. Bağışla bizi, meleğim, bağışlasın bizi. Necəsən? Sağ ol, Göygöz, sən necəsən? Yaxşı, qulağız. Atam evdə? Hə, evdədir, sakit danışmaq lazımdır. Sənə bir xəbər deyəcəm. Bu xəbərdən şoka düşəcəksən. Göygöz, yenə qanımı qaraldacaq. Nə deyəcəksən axı? Özü də bu anda. Fərd məndən evlənməyə razı olub. Bu basa-basla Fərdi salmadı ortalığa. Göygöz, nə boş-boş danışırsan? Mən bu qədər əziyyəti bir ona görə eləmişəm. Fərdlə evlənmək üçün. Buralardan çıxıb uzaqlara gedəcək. Xoşbəxt həyat yaşayacaq. Bircə qalır bunu atamla danışmaq. Bu dəqiqə yalnız səndən çox Mamed müəllimi Mələk düşündürür. Göygöz, Mələk yox kimi bir şeydir. Gəbərib gedəcək. Ölməsə də ölmüş kimi bir şeydir. Atam onu neynir ki? Nəyinə lazımdır? Gör, mən kimlə müqayisə eləyirsən? Mələklə. Mələk sıradan bir adam deyil. Bəlkə də bilirsən, Mamed müəllimin Yusuf adlı bir qardaşı var. Bilirəm, atam bu barədə danışıb mənə. Ay sal. Amma üzünü heç vaxt görməyib o qardaşının. Ay sal, və neçə illərdə onu axtarır. Bunun Mələyə nə adiyyatı? İndi qulaq as. Bax, həmin o Yusufin qızı Mələkdir. Yəni, Mələk sənin əmin qızıdır. Göygöz, sən yuxu görürsən. Nə danışdığını bilirsən heç? Sakit danış. Mamed müəllim evdədir. Mələk müəllimin qızı ola bilməz. Mümkün deyil. Qulaq as. Sən bu dəqiqə Mamedlə Fərid barəsində heç nə danışma. Və mənim sənə dediyim bu xəbəri də heç kəs bilməsin. Xüsusən də Mamed müəllim. Baxa, Mamed müəllim bilsə ki, mən sənə bu barədə nəsə demişəm, məni sağ bıraxmayacaq. Eşidirsən? Heç kəsə heç nə demirsən. Oldu, arxayınam da sənə. Yaxşı, get Göygöz. Baxa. Yuxu
bu necə ola bilər? Mələk Məmməmin qızı ola bilməz. Bu mümkün deyil. Fərid. Bu nə oyundur belə? Başıma hava gəlir. Leyla ilə evlənmək nə deməkdir? Sən nə edəmək istəyirsən? Mama, mən atama yaxın olmalıyam. Mən Mumedin yaxınında olmalıyam ki, onun bütün işlərini ələ alım. Nə inirlər, nə iş görürlər, hamısından xəbərim olsun. Həm o gün biz vəkillə danışanda vəkil də mənə dedi ki, atavın yaşadığını sübut eləmək mümkün deyil. Mən o qəbri açdıracağım. Orada yatanı sübut eləyəcəm ki, o İbrahim deyil. Birincisi, mama, sən özün o vaxt demirsən ki, o qəbirdə yatan İbrahimdir. Atamın olduğunu təsdiqləmişsən. İkincisi də ki, lap açdırdım. Lap məlum oldu ki, qəbirdə yatan atam deyil. Sən necə sübut eləyəcəksən ki, günahkar Mamətdir? Fərid, bilmirəm. Bilmirəm, amma Leyla ilə evlənmək pis ideyadır. Mən heç vaxt imkan vermərəm ki, sən öz həyatını məhv eləyərsən. Birincisi, sən o qızı sevmirsən. Sevgisiz də ailə olmur. İkincisi də ki, o qız Mamədin qızıdır. Mən buna heç vaxt imkan vermərəm. Sağ ol, mama. Başa düşürəm, sən mənə fikirləşirsən. Amma mən buna məcburam. Mən atama görə bunları eləməliyəm. Mamed bizim hər şeyimizi əlimizdən alıb. 20 ildir atamı dustaq kimi saxlayıb. 20 ildir sənin göz yaşın dinmir. 20 ildir mən atasız böyüyürəm. Mamed mələyin də hər şeyini əlimdən alıb. Mənim sevdiyim qızı əlimdən alıb. Mən buna məcburam. Mən Leyla ilə evlənməliyəm. Hər şeyi atama görə eləyirəm. Fərid, mən sənlə fəxr eləyirəm. Sən əsil kişisən. Ailənin müdafiəsinə qalxırsan. Sənlə elə fəxr eləyirəm ki. İnşallah atan sağalar. O da bizim yanımızda olacaq. O da sənlə fəxr edər. Amma sən təkdə ölsən. Mən varam. Mamet də bu elədiklərinə görə mütləq cavab verəcək. Hər şey yaxşı olacaq. Ata. Ata, bilirəm, incimisən məndən. Neçə gündür üzümə də baxmırsan, danışdırmırsan. Axı, mən sən balaca şahsadənəm. Balaca şahsadəm elə böyük qələt eləyir ki, atasını incidir. Ata, bilirəm, səhv eləmişəm. Uşaqlıq elədim. Nə olar, bağışda məni, üzr istəyirəm səndən. Axı, bu dünyada ən dəyərli varlığım sənsən. Sən mən şıltaq qoyutmuşam. Bilirsən, günah mənimdir. Nə istəmirsən, almışam. Nə arzum var, yerini yetirmişəm. Ən yaxşı hədiyələr sənə gətirmişəm, ən yaxşı geyimləri sənə almışam. Dünyanın harasını istəyirsən, sənə aparıb gəzdirmişəm. Və mən düşünürdüm ki, sevgini belə göstərməliyəm. Amma mən səhv eləmişəm. Bax, sən də bugün səhv eləyilə məni incidirsən. Ata, bilirəm, səhv elədim. Bir də təkrar olmayacaq. Söz verirəm sənə, nə olar, bağışda məni. Sən böyüməmsən. Böyümürsən sən. Ata, mən heç vaxt böyüməyəcəm. Həmişə balaca qalacam. Sən şıltaq qızın olacam. Ata, mələk necə oldu? Həkim nə deyir? Vəziyyəti necədir ki? Mələk ayılıb. Amma yaddaşı itib. Həkim deyir, ola bilər yaddaşı qayıdar, ola bilər qayıtmaz. Necə yəni, bizi tanımayacaq? Heç kimi xatırlamayacaq? Ola bilər, yox. Yazıq qız. Bilirsən,
atanın babası. Ola bilər Mələk xəstəxanadan çıxandan sonra bir müddət bizdə qalsın. Ona ciddi nəzarət və müalicə lazımdır. Ata, niyə bizdə qalır axı? Başa düşürəm, sən yazığın gəlir, kömək eləmək istəyirsən. Amma onlar ayrı eval geçsinlər, yaşasınlar. O qız gəlsə, anası da gələcək. Mən yad insanlarla yaşamaq istəmirəm. Mələk sənə yad deyil, atanın şahzadəsi, yad deyil. Mən sənə sonra hər şeyi danışacağım. Yaxşı, ged indi sən hazırlaş. Ata bir nəfərlə danışmalıdır. Ged. Bağışladın məni. Bağışladın. Ged. Tamam. Hey Ceyhun, bağışla biraz gözlətdim. Bunlar boş şeylərdir, sən suallarıma cavab ver. Mənə hər şey başdan danış. Leyla gizli nə iş təcrübə, Fayda? Mən nə bilim Ceyhun, Leyla nə iş görür, hara gedir, nə inir? Leyla mənə hesabat verir ki? Yaxşı bilirsin, heç nə inkar eləmə. Danışdıqlarınızı eşitdiyimi unutmursan deyəsin. Siz necə insanlarsınız? Məsum bir qızın həyatını necə putu eləyə bildiniz? Sən ki belə insan deyildin. Sənə nə oldu? Cavab ver mənə. Ceyhun, mənim heç bir günahım yoxdur. Bunu mən istəmirdim. Bu mənim istəyimlə olan bir şey deyil. Leyla vadar elədi səni. Sən nənəm, mənə cavab ver. Leyla niyə bunlar eləyib? Hər şey mənə danış. Mən bilsəydim ki, belə olacaq, inan ki, razı olmazdım. Sən də bilirsən ki, Leyla Fərdi necə sevir. Fərdlə evlənmək üçün hər şey hazır idi. Mələk Leylanın atasından evlənmək istəmirdi. Ona görə də Leyla Mələk yolundan götürmək üçün hamiləlik oyununu qurdu. Hamiləlik oyununu qurdu ki, Mələk məcbur olsun, Leylanın atasından evlənsin. Leyla ağlını itirib baxmaqlıqları eləyirdi. Bəs sən, sən ki mərhəmətli qız idin. Bu alçaqlığa necə yol verə bildin? Leylanı dayandıra bilərdin sən. Başa düşürsən, neynəmisiniz? Yazıq qızın həyatını məhv elədiniz. Ceyhun, mən sənə görə elədim. Sən necə sevdiyimi görmürsən? Korsan sən Ceyhun, illərdir mənə sevəcəyini ümidlə, yorulmadan, səbirsizliklə gözlədim. Nə baxsa bir gün Leylaya baxdığın kimi mənə baxacağını gözlədim. Leylaya ona görə kömək elədim ki, Leyla ilə Fərd evlənsin, sən də Leyladan tamamilə ümidiniz əsən. Bəlkə ondan sonra məni görərsən deyə elədim. Leyla da səndə ağıl xəstəxanasında müalicə almalısınız. Belə getsə, Leyla insanlıqdan çıxacaq. Mən onu dayandırmalıyam. Fəridi də, özünü də bədbəxt eləməyin imkan verməyəcəm. Niyə? Niyə Ceyhun? İmkan verə bilənsinlər. Onsuz da Fəridlə Mələk heç vaxt bir yerdə ola bilməyəcəklər. Sən əgər Leylanı düşünürsənsə, fikirləşirsənsə, imkan ver Leyla xoşbəxt olsun. Sən də mənə şans ver. Görmürsən, mən səni necə sevirəm. Korsan sən. Leyla bundan sonra gizlin işlər görmək istəsə, bilib mənə xəbər eləməsən, gözümə görsən mən. Eşdin məni? Ayla, eşdin məni? Yaxşı. Yaxşı, sonra görüşərik. Bu da sənin Nazan xala. Sən üçün elə darıxmışam ki, necəsən? Mən yaxşıyam, Nazan xala. Mən olmayanda neynəmişdin? Arzu xala mənə müəllimələr tutmuşdu, hər gün dərs verdilər. Boş olanda da Mamet dayı ilə oynayırdım. Mamet dayı bizi balıq tutmağa aparırdı. Çox istəyirəm, Mamet dayı ilə. Sənə sürprizim var. Qaç mənim otağıma.
Sen için geçen paltarlar almışam. Çok sağ ol Nazan hala. Kaç kaç. Yazık uşaq. Heç bilmir ki o çok istediği Mamet adam değil, canavardı. O zaman niye böyle testeresi çağırmışsın? Ne olup? Mamet İbrahim'in yerini değişti. Biz artık bilmirik İbrahim hardadır. Biz her şeye hazır olmalıyıq. Elmira'nı korumalıyıq. Mamet bizi küncə sıxsa, Elmira bizim en güçlü silahımızdır. Ona göre uşağa yaxşı bakmalıyıq. Ne olur uşaq? Bütün boyunların qurbanı olub. Heyif. Ama nasıl ben istemiyorum ama Elmira'ya bir ziyan gelsin. Sen istemem onu çok istedim. Arzu, bu uşaq benim elimde büyüyüb. Ben onu dünyalar kadar çok istedim. Fikirləşirsən ki, ben nasıl hareket edebilirim? Ne bileyim, özüm başa düşebilirim. İbrahim'in yerini görürsən niye değişti? Deyirəm, belki Mamet şübhəlendi. Belki nesi bilir. Ben ona göre seni çağırmışam ki. Bax, bax gör Mamet hara gedir, neyinir. İbrahim'i tapmalıyıq. Ben öğrenirim İbrahim'in yerini ama yine her şey təzədən başda. Elə bilmirəm Mamet ne fikirləşir, beynində neler var. Gündə bir xəyala düşürüyor. Arzu, sənə bugün zəng eləyəndə nəsə səsin xoşuma gəlmədi. Nəsə olub? Hə, xəstəxanadaydım. Mələk yanıb, getmişdim yanına xəstəxanaya. Yazıq kız, bir gün dedi ki, ürəyim ağrıdı kıza. Sözümüzü vicdan hesabı çektim. Sən bilirsən də nə olub Nazan? Nə olur? Desem dəhşətə gələcəksən. Mələk, sən demə. Mamedin doğmaca qardaşı qızıymış. Nə? Axı bu mümkün deyil. Axı Mamedin heç kəsi yox idi. Mamedi İbrahim'in ailəsi büyüdü. Yox, mən də elə bilirdim. Mamed balaca olanda atası onu aparıb, anasından ayrılıb, anası da oğud hamilə olubdu. Ondan sonra da bir oğlan uşağı dünyaya gəlib, Mamed ilə qardaşı bir-birlərini görməyiblər. Sonra Mamed biləndə ki, onun qardaşı var, axtarışa verib. Və nəticədə də Allah Mamedi, bax, bu cür cəzalandırdı. Mələk gəldi, çıxdı Mamedin öz doğma qardaşı qızı. Yazıq qız, bu qızın bəxti çox qaraymış. Çox. Bir tərəfdən də mənim həyatımı xatırlayır bu qız. Mən də Mamedin qurbanı olmuşdum o vaxtları. Nəysə, gəl öz problemlərimizdən danışaq. Əsas odur ki, İbrahim'in yerini araşdıraq. Mən öyrənirəm Nazan. Öyrənim sənə bir xəbər deyərəm. Yaxşı. Yaxşı, getdim. Salamat qal. Nihal bəy, Allah qardaşım Hüseynə rəhmət eləsin. Çox gözəl insan idi. İbrahim'in bir nömrəli adamı idi. Hamımız onu çox istəyirdik. Amma bu dəqiqə Mamedin gücü çoxdur. Onun hər yerdə adamları var. Əli hər yerə girir. Biz bu dəqiqə çox ehtiyatlı olmalıyıq. Bilirəm qoca. Mamedin imkanı çoxdur. Pulu çoxdur. Adamları çoxdur. Amma onlar hamısı haramdır. Bilirsən, haramın axırı yoxdur. Rəhmətli atam bizə bir şey öyrədib bu həyatda. Haram yemeyin. Haram çörəyi evə gətirməyin. Atam hər işdən evə gələndə mən qabağını qaçırdım atam. Onun əllərinin qabarlarına baxırdım. Biz haramla büyümədik qoca. Biz halalla büyüdük.
Ben de kardeşim Hüseyin'e bir söz verdim. Ben onun günahsız olduğunu subut edeceğim. Ve kardeşimin kisasını alacağım. Böyle de atamın da ruhu şad olar. İnşallah her şey yaxşı olar. Səbirli ol, Yahud Bey. Səbirli ol.